Süfrələrimizdə demək olar ki, yeri olmasa da adı olan kürədən danışacağıq. Nəzər alsaq ki, kürü özlüyündə vacib qida maddəsi olmaqla yanaşı, həm də gözəllik məhsuludur. Qiyməti isə heyrətamiz olduğu üçün yalnız kürü ekstratı və tərkibində kürü olan məhsullar hələ ki mövcuddur. Təəssüflər olsun ki, günümüzdə mağazalarda saxta kürlərə rast gəlinir. Bəs əsl kürünü saxta kürüdən necə seçmək olar? Kürü sortları arasında ən qiymətli və keyfiyyətlisi qara kürü hesab olunur. STV xəbərə müsahibəsi zamanı sağlam qidalanma üzrə ekspert Məhsət Hüseynova bildirdi ki, saxta kürülər eyni ölçüdə və daha şəffaf olur. Saxta kürüdə rənglər daha şəffaf, daha parlaq və eyni zamanda da hər biri eyni ölçüdə olur və süni şəkildə rəngin parlaqlığı olması nəzərə çarpan dərəcədə olur və xüsusilə də saxta kürüləri adətən yumurta zülalından, jelatindən, qida boyalarından, bəzən də kimyəvi boyalardan istifadə edərək hazırlayırlar ki, bu da onun isti suya salınarkən dərhal rənginin ayrıldığının göstəricisi saxta kürü olduğunu göstərir. Digər bir məqam isə ağızda yeyərkən təbii kürü yavaş-yavaş əridiyi halda saxta kürü ümumiyyətlə ərimir və jelatin şəkildə bərk bir maddədir. Lakin qaynar suda həll etdikdə təbii kürü, demək olar ki, su bulanıqlaşır və uzun müddət qalsa da tamamilə həll olunur. Məhsət Hüseynovanın sözlərinə görə, təbii kürünün tərkibi müxtəlif vitaminlər və minerallarla zəngindir və insan orqanizmində bir çox xəstəliklərin sağalmasına kömək eləyir. Balıq kürüsü zülal tərkibli, eyni zamanda minerallarla, vitaminlərlə, bir çox faydalı fermentlərlə zəngin olan bir qida məhsuludur və xüsusilə insan orqanizmində bütün xəstəliklərin müalicəsi zamanı istifadə olunması tövsiyə olunur. Eyni zamanda balıqda olan vitaminlər, balıq kürüsündə də buna D vitamini, xüsusilə yağda həll olunan A, D, Y, K vitaminlərini aid etmək olar. Eyni zamanda da B qrup vitaminləri həddindən artıq çoxdur ki, bu qidanın insan orqanizmində istər yetkinlik dövründə, istər də 25 yaşdan sonrakı dövrlərdə də insanın əqli və fiziki inkişafında və eyni zamanda sağlamlığının qorunmasında böyük əhəmiyyəti var. Qeyd edək ki, həm sağlamlıq, həm də dad baxımından təzə kürü istehlak etmək daha yaxşı olardı. Bununla belə duz ilə pasterlizə edilmiş kürü növləri də var. Pasterlizə edilmiş kürü saxlamaq daha asan olsa da, onun qida dəyərini itirmə ehtimalı daha yüksəkdir. Buna görə də kürünün təzə verildiyinə əmin olmaq lazımdır. Eyni zamanda kürünün saxlama müddəti çox deyil və bunu nəzərə alaraq qısa müddətdə istehlak edilməsi vacibdir. Tez xarab olan quruluşa malik olduğu üçün artıq dondurucuda saxlamaq məsləhət deyil. Ən yaxşı variant isə dadlı və təzə kürünü istehlak etmək üçün qış aylarını seçməkdir. Fərid Yusif, STV Xəbər.